Salam dostlar, hörmətli seyircilər, xoş gördük sizləri növbəti canlı yayımda. Deməli, bugünkü canlı yayımın məqsədi nədir? Bugün vəkillərimlə birlikdə dünənki gün ərzində çətin və ağır günün nəticəsində əldə olunan çoxsaylı protokolları incələdik, onları qruplaşdırdıq. Hələ bu hamısı deyil, o busu protokollara heç inanın ki, vaxta gəlib çatmadı, aktlara üzr istəyirəm. Niyə? Çünki biz ən əsas elə aktları qruplaşdırmağa çalışdırdık ki, o aktlar həmin məntəqədə seçkinin nəticəsini ləğv eləmək üçün tutarlı olsun. Bu işdə bizə hüquqşünaslar da kömək elədi, öz məsləhətlərini verdilər, yəni müstəqil vəkillər. İndi isə ümumiyyətlə, bu ərzəni ki yazmışıq, iki səhifədən ibarət olan bu ərzə, istəyirəm bu ərzə haqqında danışım ki, bunun təyinatı nədir və niyə yazılıb və içində nə var. Ümumiyyətlə, seçki prosesi belədir ki, əgər hər hansı bir namizəd seçki prosesi ərzində onun müşahidəçiləri tərəfindən yetərincə qayda pozuntusu və yaxud qanun pozuntusu aşkarlanarsa, onlar, baxın, bu cür aktla aktlaşdırılır, pozuntu aktı. Və seçkilər bitəndən sonra həmin aktlar Mərkəzi Seçki Komissiyasına, yəni MSK-ya təqdim edilir və onun ardınca olaraq məhkəməyə müraciət olunur. Deməli, bu aktların olması özü-özlüyündə kifayət eləmir, həm də bir ərizə forması yazmaq lazım idi ki, deməli, məntəqə üzrə hansı problemlər qeydə alınıb. Elə bu, həmin ərizədən də istəyirəm sizin üçün bir-bir məntəqə və məntəqə nə problemlər çıxıbsa, onu sizin üçün oxuyun ki, siz də hadisədən hali olasınız. Deməli, ərizədə belə deyilir. Deməli, yazıb sizə bildirirəm ki, 9 fevral 2020-ci il tarixində Azərbaycan Respublikasında Milli Məclisində keçirilən növbədən kənar seçkilərdə aşağıdakı məntəqələr üzrə aşkar edilən qanun pozuntuları tərəfimizdən aktlaşdırılmış və video lentə alınmışdır. İndi məntəqə-məntəqə gedirik. Birinci məntəqə, bir nömrəli, bir saylı seçki məntəqəsi. Səhmət olunsa oradan siyahını verərdiniz. Deməli, hər seçki məntəqəsinin yerləşməsi hardadır və bir dənə də əlavə siyahı məntəqə sədirləri. Ki, mümkün qədər orada ad-ba-ad müraciət edək. Səhmət olmasa, hələlik bunu verin, onu da çapdan çıxararız. Çox sağ olun. Deməli, sədirlərdir. Deməli, birinci, bir saylı məntiqə yerləşir Şualan qəsəbəsi, Almaz Yıldırım küçəsi və 156 saylı orta məktəb. Oradan, baxın, görün, eynəyim haradadır, bir dənə verərdiniz eynəyim. Orada rəftə olmalıdır, tapsaz eyə. Və burada nə problem var idi? Qutu açıldı, bülletenlər sayılmadı. Yekun protokol verilmədi. Və məntəqə sədri də elə 156 saylı orta məktəbin direktoru Maqsud müəllim idi. Çox sağ olun. Maqsud müəllim idi. Maqsud müəllim. Deməli, bülletenlər sayılmadı, yekun protokol verilmədi. Sədir bülletənləri yığıb, bülletənlərlə birlikdə məntəqəni tərk elədi. Yəni, loru dildə desək, sədir məntəqədən qaçdı. İki nömrəli məntəqə. O da yerləşir 156 saylı orta məktəbdə. Məntəqə sədirlərini çapa verərsiniz, zəhmət olmasın. İki nömrəli məntəqədə yerləşir 156 saylı orta məktəbdə. Deməli, məntəqə sədri müəllimi idi, xanım idi. Deməli, orada yekun protokolda səslərin sayı 14 dəfə şişirdildi. Deməli, bizim müşahidəçilər və digər namizədlərin müşahidəçinə görə ki, onlar müşahidə eləmişlər, cəmi 53 seçici seçkidə iştirak eləmişdi.
Lakin protokolda, yekun protokolda bu seçicilərin sayı 742 kimi göstərildi. Və sualın 2 nömrəli məntəqədə Sədir Məmmədova Gülxanım, üzr istəyirəm Gülxanım. Məmmədova Gülxanım Nəcib və yaxud da Həci qızı. Ola bilər burada hərif səhvi var, amma biz bunu MSK-nın saytından götürmüşük. Düzdür? Tamam. Ola bilər Həcidir. MSK-da hərif səhvi olub. Deməli, burada müraciət eləmək istəyirəm. Birinci Maqsud müəllimə. Ki, siz ki, Qaşdız məntəqədən hara getdiniz? Yəni, niyə protokol vermədiniz? Niyə öz işinizi sona qədər vicdanla, şərəflə yerinə yetirmədiniz? Və ikincisi də müraciət eləyirəm buradan iki saylı məntəqənin sədrinə, Gülxanıma. Ay Gülxanım müəllim, niyə görə siz protokol yazanda nəticəni 14 dəfə şişirtdiniz? Hə? Bax belə. Deməli, bunlar hər ikisi aktlaşdırılıb və aktlar da bax buradadır, gördüyünüz kimi. Deməli, bir saylı məntəqənin aktına imza atıblar. Deməli, Cəbrailzadə Cəbrail, mənim vəkilim. Sonra Ağayeva Reyhan, müşahidəçi, başqa bir namizədin. Bir də Haşimov Əlbaq. İki nömrəli akta, iki nömrəli məntəqə üçün yazılmış akta isə Sabutova Nərgiz, sonra Vasif adlı müşahidə, Rauf Muradov. Bax, gördüyünüz kimi bu aktlar da var, amma mən daha çox sizin vaxtınızı alıb aktlara müraciət eləmək istəmirəm. İndi hərdən hansı birinəsə müraciət eləyərik. Baxarıq. Davam edirik, hörmətli seçicilər, tamaşı seyircilər. Əlli məntəqə. Azaldım sizi. Çox, aha. Deməli, əlli məntəqədə. Üç saylı məntəqədə yerləşirdi Şualan qəsəbəsində, deməli, 237 saylı orta məktəbdə. 237 saylı orta məktəb mənim təhsil aldığım məktəbdir. Deməli, orada nə problem var idi? 3 nömrəli də sədr kim idi? Səhv eləmirəmsə, Nazim müəllimdir. Bəli, Əliyev Nazim kənd adamıdır. Müşahidəçilərin müşahidə etdiyinə görə 268 seçici seçkidə iştirak edib və səs verib. Amma təəssüf olsun ki, Nazim müəllim yekun protokolu vermədi və məntəqəni qaçaraq tərk edib. Çox qəşəng adətdir. Qaçırlar. Hara qaçırsınız? A. Və sizə tapşırılmış, dövlətin sizin üzərinizə qoymuş məsuliyyətli vəzifəni şərəflə yerinə yetirməlisiniz. Niyə belə elədiniz? Protokol hələ də bizdə yoxdur. 4 saylı məntəqə. Deməli, 4 saylı məntəqədə o da yerləşir 237 saylı orta məktəbdə. Deməli, sədri Qurbanova Təranə. Cavər qızı. Deməli, Təranə müəllimə neynədi? Baxmayaraq ki, müşahidəçilər tək bizim müşahidəçi yox, başqa namizətlərində müşahidəçiləri 317 seçicini yəni müşahidə elədilər gəlib səs verməklərini. Amma protokolda isə 610 seçici kimi göstərilib. Yəni, bu rəqəm şirdilib. Zəhvədə yazardınız ki, səs necə gəlir və biz də davam eləyək. Belə, buradan yenə də mən deməli, Qurbanova Təraniyə müraciət eləmək istəyirəm ki, sizin üzərinizə qoyulmuş bu şərəfli missiyanı siz bu cürna mı yerinə getirirsiniz? Hə? Yadınızda saxlayın, hörmətli sədirlər. Hamınıza müraciət eləyirəm. Seçki çox önəmli bir prosesdir və ümumiyyətlə məntəqə sədri olmaq çox məsuliyyətli bir işdir və hər kəs ki, məntəqə sədri olur, tam şərəfi ilə
bu vəzifəni yerinə yetirməlidir. Yəni, bir məntəqə sədrinin öz vəzifəsini necə yerinə yetirməsi əslində onun şərəfinin və ləyaqətinin göstəricisidir. Davam edirik, hörmətli seyircilər. Siz həmin məntəqə sədrlərinə ürək sözlərinizi yaza bilərsiniz. Buyurun, buyurun. Deməli, 5 saylı seçki məntəqəsində yerləşir. Almaz İldırım küçəsində, Şuvalan qəsəbəsində. Səs yaxşıdır əli ki, əla. Deməli, 5 saylı məntəqə elə burada bizim evimizlə yaxındadır. Elə qərargahdan çıxırıq 20 metrə. Sədri, Musayeva Fidan xanım, Zakir qızı. Deməli, burada nə problem oldu? Bizim müşahidəçi orada ta axıra qədər qaldı. Hətta bütün müşahidəçilər çıxdılar, getdilər. Bizim müşahidəçi orada. Baxmayaraq ki, bizim müşahidəçi 235 seçicinin gəlib səs verdiyini müşahidə eləmişdi. Protokolu rəqəm şişirdilərək 712-ni göstərildi. 712. Təşəkkür edirəm Fidan xanım. Əla iş gördünüz. Çox sağ olun. Kəm sizin bu işinizi heç vaxt unutmayacaq. Keçirik 6 sayılı məntəqəyə. O da yerləşir Şuvalan qəsəbəsində, Nizami küçəsində. Altıncı, deməli, Məmmədyarov Aydın Hüseynoğlu. Əla. Kənd adamıdır. Baxa görə baş verib. Müşahidəçilər 152 seçicinin gəlib səs verdiyini müşahidə elədikləri halda yekun protokolda 646 seçici göstərilib. Yəni, hansı protokollar almış buradadır, zəhmət olmasa protokolun birini verərsiniz, hər hansı birini istəyirsiniz. Və yenə də biz belə baxırıq ki, 4 dəfə, ən azı 4 dəfə və mənə, diyor, kütfə mənə, kütfə, narahat olma. 646 seçici, yəni 4 dəfədən artıq şişirtmə ilə. Tutacağım. Baxın, baxın, baxın belə, yerləşir ekrana. Əla, baxın belə bir protokollardır. Belə. Nə demək olar? Aydın əmi, kəndçi qohum idirdin, Allah razı olsun, çox sağ ol. Kənd sənə bu yaxşılığı heç vaxt unutmayacaq. Təşəkkür edirəm. Davam edirik. 7 növbədə yerləşir Şuvalan qəsəbəsində. Əslində, Dres qəsəbəsidir. Lev Starçuk Mədəniyyət Evinin binası. Və 7-də məntəqə sədri Məmmədov Anar Hüseynoğlu. Bəli, bu Anar ki, hansı ki Mədəniyyət Evinin direktoru olmalıdır. Hansı problem olub? Baxmayaraq ki, müşahidəçilərimiz 180 nəfərin gəlib səs verdiyini müşahidə edib. Amma Anar müəllim protokolda 608 seçicinin iştirak elədiyini qeyd edib. Sizə də təşəkkür düşürəm, Anar müəllim. Vətən sizin bu xidmətinizi unutmayacaq. Bob boyda saxtakarlıq ki, eləmişsiniz. 180-dən 608-ə əla. Demək olar ki, ölkənin bütün problemlərini həll elədiniz. Gedirik növbəti məntəqəyə. Doqquz saylı məntəqə. Yerləşir Şuvalan qəsəbəsi. Əslində, Dres qəsəbəsi Makarinka adına gimnaziya 9 və 10. Hər iki məntəqə gimnaziyanın arasında yerləşir. Deməli, 9-da Məmmədova Fəridə sədirdir. Orada nə problem idi? Deməli, 106
68 seçici səs verib müşahidəçilərin müşahidəsinə görə. Lakin protokolda şişirdilərək 677 seçici göstərilib. 10-cu məntəqədə Ağayev Din Məmməd, Nur Məmməd oğlu sədirdi. Və onda da cəmi 79 seçici gəlib səs verib. Lakin protokolda 482 seçici kimi göstərilib. Bu da elə 6 dəfədən çox şişirdmə deməkdir. Davam edirik. 11 saylı məntəqə. Keçdik Binə qəsəbəsinə. 121 saylı orta məktəbdə yerləşir. Sədri Səmədova Adil Seyid Məmməd oğlu. Adil. Adil ədalətli deməkdir. Bəs gəlin görün bu Adil müəllim adı kimi ədalətlidir yoxsa yox? 11-ci məntəqədə bizdə problem nə idi? Cəmi 51 seçici gəlib səs verib müşahidələrə görə. Lakin protokolda bu şişirdilib 688 kimi göstərilib. Bu isə o deməkdir ki, ən azı 13 və yaxud 14 dəfə bu ədəd şişirdilib. 12 saylı yerləşir Binə qəsəbəsində Mədəniyyət Mərkəzinin binasında. Sədri Əbilov Araz Həzərxan oğludur və 12 saylı da əsasən problem olub ki, qeydiyyatı məntəqənin ərazisinə aid olmayan şəxslər gəlib burada səs veriblər. Yəni, bildiyiniz o karusel əməliyyatı var, bax ondan hələ bir neçəsinin qarşısı alınıb. Ümumiyyətlə, bu çox fantastik təcrübə oldu. Təsəvvüzə götürün ki, Şuvalı Andres, Türkan Zirə və Binə kəndindən olan insanlar bu prosesdə müşahidəçi kimi iştirak elədi. Və çox böyük təcrübə və müvəffəqiyyət əldə elədi. 20-dən yuxarı karusel əməliyyatı onlar tərəfindən dayandırıldı. 13 saylı məntəqə yerləşir Binə qəsəbəsində 117 saylı orta məktəbdə. Deməli, 13 sayda nə baş verdi? Baxmayaraq ki, 306 seçici gəlib səs verdi. Amma təəssüf ki, yekun protokol təqdim edilmədi. Çox güman ki, hələ onun da sədri qaçıb. Ümumiyyətlə, protokol təqdim edilməyən məntəqələr, yəni o deməkdir ki, sədri qaçıb, yığıb bülletənləri qaçıb. On üçüncü məntəqə İmam Əliyev Bəxtiyar Məsfullu oğlu. Növbəti məntəqəmiz isə 14 saylı məntəqə. Deməli, o da 117 saylı orta məktəbdə. Sədri Nurəddinov Vələddin Cüneyt oğlu. 14 saylı məntəqədə heç bir pozuntu aşkar edilmədi. Seçicilərin sayı protokoldakı göstərilən sayla üst-üstə düşdü. Ona görə də burada fürsətdən istifadə edib Nurəddinov Vələddin Cüneyt oğlunu təbrik edib. Və 117 saylı orta məktəbdə təhsil alan uşaqların valideynlərinə buradan səslənirəm ki, növbəti dəfə məktəbə gedəndə Vələddin müəllimə təşəkkür edin. Çünki o, sizin övladlarınızın gələcəyini və həmçində şərəfini satmadı. Təşəkkür edin Vələddin müəllim. 15 saylı məntəqə yerləşir Binə qəsəbəsində, aviasiyasının qəbul binasında. Sədri Əbilov Həzərxan Vəlioğlu. 16-da problem nə idi? Üzrəm 15-də. 68 seçici səs vermiş müşahidəçilərə görə və yekun protokol təqdim olunmadı. Yəni, sədir qaçdı. Bəli, bu artıq sayca səhv eləmirəmsə 4-cü sədirdir ki, məntəqədən qaçırdı. Davam eləyirik. 16-cı məntəqədən
136 məktəbdə Binə qəsəbəsində sədrim. Əbilov Həzərxan Vəlioğlu. Deməli, baxmayaraq ki, 350 seçici gəlib səs verdi, protokolda bu rəqəm şişirdilərək 605 seçici kimi göstərildi. Həzərxan müəllim, siz də bu saxtakarlığa öz tövbəvizi vermişsiniz və bəyənir ki, siz də sizə tapışırılan bu məsuliyyətli vəzifəni şərəflə yerinə yetirə bilməmişsiniz. Təəssüf eləyirəm. 17 saylı məntəqə Binə qəsəbəsi, o da 136 saylı orta məktəbdədir. Deməli, sədri Qasımova Lütfə Yarməmməd qızı. Burada problem nə idi? Deməli, baxmayaraq ki, müşahidəçilər 67 seçicini müşahidə edib, protokolda bu rəqəm şişirdilərək 676 seçici kimi gəlib. Bu da sizin Lütfiyyə xanım və bu da bunun işi. 18-ci məntəqə Binə qəsəbəsi Abşeron Peşə Liseyinin binası. Sədri Salayev Əli Musa Qurbanəli oğlu. Burada nə problem var idi? 164 müşahidələrə görə seçici. Lakin məntəqə sədri qaçaraq yekun protokolu təqdim eləməyib. Və burada təkrar səs vermələrə yol verilib, yəni el dilində karusel deyirlər. Baxmayaraq ki, bir neçəsinin qarşısı, amma bir neçəsinin qarşısı alınmayıb, yalnız səs vermədən sonra aşkarlanıb. 19 saylı məntəqə Binə qəsəbəsində 149 saylı tam orta məktəbdə sədri Şəfiyev Əş Yaqubovlu. Burada nə problem olub? Deməli, bülletənlər möhürsüz olub. Yəni, səs vermə prosesində dairədən məlum olub ki, əldə olunan bülletənlər möhürsüzdür. Bu, özü qanun pozuntusudur. Və bir də qeydiyyatı məntəqənin ərazisinə aid olmayan şəxslər orada səs verib. Yəni, belə bir sual yaranır ki, biz komissiya üzvləri hara baxardı? Belə. 20 saylı məntəqə, yəni də 149 saylı orta məktəbin binasında yerləşir. Sədri Baxşıyeva Rəhilə Nadir qızı. 399 seçici müşahidəçilərə görə səs verib. Protokolda bu rəqəm şişirdilərək 748 seçici kimi göstərilib. Və bülletənlərin sayılması müşahidəçilərin iştirakı olmadan gizlincə elib, olunub. Yəni, yığıblar bülletənləri, gediblər bir otağa, gizli şəraitdə bülletənlər sayılıb, sonra da çıxıb protokolu təqdim eliblər ki, bu gün 748 seçici gəldi, səs verdi. Görürsünüz də, əziz izləyicilər, bugün o saxtakarlıqla o deputat adını ki, çıxır deyir, şərəflə, ləyaqətlə və s. və laxır, yəni, onun şərəfi görürsünüz də nə gündədir, ləyaqəti də görürsünüz nə gündədir. Davam edirik, 21 saylı məntəqə, Binə qəsəbəsi 121 saylı orta məktəbdə yerləşir. Sədri Abdullayev Akif sahib oğludur. 107 seçici səs verməyinə baxmayaraq müşahidəçilərə görə protokolda bu rəqəm şişirdilərək 730 seçici kimi göstərilib. 22 saylı məntəqə Mədəniyyət evinin binası Binə qəsəbəsində sədri Zizov Ağayar Eminəli oğludur. 324 seçici səs verib müşahidəçilərə görə. Problem nə idi? Deməli, seçicilərin sənədləri yoxlanılmadan bülletən verilirdi. Təsəvvüzü götürürsünüz. Heç bir sənəd təqdim eləmir. Bülletən alır, keçir kabinəyə səs verir. Yəni, heç kim maraqlandırmır da, görəsən,
ermənidir, mən buna bülleten verirəm, yoxsa fransızdır, yapondur, belə. Və 22 nömrəli məntiqədə yekun protokol təqdim edilmədi, sədir qaçdı. Burada müraciət edirəm. Əzizov Ağayara. Nöş qaçdın? Hə? Sən kimi kişilər var bizdə, indi erməni üstümüzə gəl səbəs nə eləyəcəksən? Bütün bu qaçmış sədirlərə burada müraciət edirəm. Sabah bizim üstümüzə düşmən gəlsə, siz nə eləyəcəksiniz? Bəlkə də adi günlərdə ağız dolusu qeyrətdən, şərəfdən danışırsınız, namusdan danışırsınız. Budursun şərəfiniz, budursun vəzifə qarşısında göstərdiyiniz qeyrət, ləyaqət. Harada qalmışdıq? 23. 23 yerləşir Binədə 218 sayılı orta məktəbdə. Baxmayaraq ki, 445 seçici səs vermişdi müşahidələrə görə, protokolda bu rəqəm şişirdilərək 648 seçici kimi göstərilib. Sədri kimi idi bu 23-ün? Əliyeva Tamara xanım, Məmməd. Yəqin ki, direktordur. Təşəkkür edirəm Tamara xanım. Məktəbdirsə ya müəllim olacaq, ya direktor. Ha, gör, biz nə gündəyik ki, öz övladlarımızı bax belə insanlara etibar eləyirik. Bu Maqsud kimilər, Tərana kimilər, Fidan kimilər, Tamara kimilər. Suzlara nə öyrətəcəksiniz? Hə? Saxtakarlıq, şərəfi necə satmaq? Vay, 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 vay. Ümid edirəm ki, heç olmasa baxırsınız. Dostlardan müraciət edirəm ki, tanıyırlarsə onlara məsləhət görsünlər ki, bir dənə girib baxsınlar. Davam eləyirik. 24 sayılı. Yerləşir Binədə. Sütçülü Sabzı 218 sayılı eyni məktəbdədir. Sədri Nurəddinov Vələddin Cüneyt oğlu. Ad tanış gəldi mənə. Demiş oğlu. Ana. Onda sayılı məntəqəm. Ay, yox, Cüneyt oğlu. 24 sayılı məntiqədə 202 seçici səs verdi. Protokolda bu şişirdilərək 705 kimi göstərilib. 25 sayılı məntəqə yerləşir yenə də Binə qəsəbəsində 326 sayılı orta məktəbin binasında. 25-də Nadirova Elminaz Tapdıq qızı sədirdi. 25-də bizdə nə problem var idi? 131 seçici səs verdi müşahidələrə görə. Sədir qaçdı. Deməli, 25-də. Elminaz xanım məntəqəni qoydu, tərk elədi, qaçdı, getdi. Protokol... Hə? Bilirəm. Və əli qaçmamışdan qalaq, ümumiyyətlə, bülletənləri aparıb gizlincə otaqda sahib. Üzr istəyirəm Elminaz xanım, niyə gizlincə bam? 131 nəfər gəlib adam səs verib. İndi 100% sabah getsəm dairəyə bir dənə protokol verəcəklər 700, 600 ya 800 dənə. Burdan Elminaz xanıma müraciət eləyirəm. Ümumiyyətlə bütün bu qapalı otaqlarda bülleteni kimlər sayıb? Hamısına bir sualım var da. Yəni siz orada neyinə düz ki, müşahidəçilərin gözü qabağında bunu eləmək ayıb idi? Hə? Bülletəndə oturub sayacaqsən də qanunvericilik bunu tələb eləyir. Oradan seçki məcəlləsi gör, var bir dənə verərsiniz mənə. Nöşbəl elə düz ki. Vay, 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 vay. Sağ olun. Davam eləyirik. 26 sayılı məntəqə.
26 saylı məntəqədə qapını bağlayarsınız, əmin olunuz. Deməli, yerləşir Türkan qəsəbəsində Mədəniyyət evində. Sədri Kazımov Əvəz Rasimoğlu. 26 məntəqədə deməli nə baş verdi? Baxmayaraq ki, 139 seçicinin səs verdiyi müşahidə olundu. Protokolda bu rəqəm şişirdilərək 733 seçici kimi göstərilib. Bilirsiniz, indi kimsə deyə bilər ki, bəlkə müşahidəçi səhv eləyib. Mümkündür, müşahidəçi insandır, ola bilər səhv eləsin. Amma bu səhv olar 1, 2, 5, 10, 50, qoy olsun 100. 139-dan qoy olsun 239. Da 739. Şirdənlər bu boyda da, belə pirişik kimi də, da bu boyda şirdmək olmaz axı. Kim idi bu 26-da? Kazımov Əvəz müəllim. Əvəz müəllim. Yəqin səsləri saymamışdan qabaq yaxçı-yaxçı noxuddan, turpdan yemişdiniz ki, lap o boyda şirdmişsiniz, hə? 27 saylı məntəqə. Yerləşir Türkan qəsəbəsində 262 saylı orta məktəbdə. Sədri Cəfərov Qafar Yaqubovlu. Yəqin ki, müəllimdir ya da direktordur. Xatirimdə deyil. 241 seçici səs verdi. Müşahidələrə görə sədir qaçdı. Protokolda vermədi. Bu da bizim müəllimlər. 28 saylı məntiqi barəsində heç bir məlumat yoxdur. Heç protokol da verilməyib, heç nə. 29 saylı məntiqədə Türkan qəsəbəsi 119 saylı orta məktəbin binası. Sədri Mailova Mətanət Ağababa qızı. Mətanət xanım. Burada nə baş verib? 224 seçici müşahidələrə görə gəlib səs verib. Amma çox təəssüf ki, sədir bülletənləri yığıb gedib otaqda bağlı qapı arxasında sayıb. Sonra da çıxıb bari deyib, aley, hop, fokus var. Nədir? Bəs 750 seçici gəlib iştirak eləyib. Bu da belə. Yəni, bu o qədər belə şişirdilmiş bir şeylərdir. O qədər belə əslində ciddidir, ağlamalıdır vəziyyət. Amma çox təəssüf ki, yəni, bu məsələlərə sarkazm olmadan yanaşmaq olmur. Davam edirik. 30 saylı məncəqədə 256 saylı orta məktəb Binə qəsəbəsində Sədri Əliyev Ədalət Xeybəroğlu. Gəlin görək, bu ədalətin ədaləti var, yoxsa yox. Deməli, 325 seçici səs verib müşahidələrə görə. Sədri bülletənləri yığıb bağlı otaqda sayıb, qapı arxasında. Sonra yenə də oradan da qaçıb, ümumiyyətlə tərk edib qaçıb və yekun protokol müşahidəçilərə verilməyib. Bax belə. 201 saylı məntiqə. Yenə də 256 saylı orta məktəbdə yerləşir. Səlim Məmmədov Vaif Əhmədoğlu. Burada da 198 seçici iştirak edib. Bülletənləri aparıb gizlincə bir otaqda sahiblər bağlı qapı arxasında və nəzərə alsa ki, 30-dan 31 eyni məktəbin binasındadır. İki dənə sədir əl-ələ tutublar, qaçıblar, geyiblər. Maraqlıdır. 30-31 deməli birində Vasifdir, birində də Ədalət. Maraqlıdır. İki dənə kişi əl-ələ verib qaçıbara geyiblər. Nə işlə məşğul olublar? Tam xəcalət çəkirsiniz heç. Hə? Hələ düşmən də görə. Kişi də qaça. Qadınlar olub burada ki, qaçmayıb. Siz ara qaçırsınız. (Gülüyor) 32 saylı məntəqə. Deməli, yerləşir Zirədə 241 saylı orta məktəbdə. Oba, kriminal gəldi. Sədriq Sadıqov Mahir, Zahiroğlu.
Bu başdan ayağı kriminal olan bir məktəb idi. Niyə? Hələ seçkidən bir gün qabaq belə biz hiss elədik ki, burada çox güclü saxtakarlıq olacaq. Yəni o birilərində olunmurdu çoxsunda. Amma 241 sayılı orta məktəbdə bu çox belə qabarıq hiss olunurdu ki, burada saxtakarlıq üçün güclü hazırlıqlar gedir. Və ələl xüsusda bu mahir müəllim. Bilmirəm, müəllimdir, sürücüdür, mühəndisdir, bilmirəm. Ona görə heç müəllim deməyək, çünki müəllim adı çox şərəfli bir addır. Hər adamın şərəf və ləyaqəti çatmır o adı daşımağa. Düzdür, mahir. Demək, Sadıqov mahir nə inib? Baxmayaraq ki, Əşdad bir seçici gəlib səs verib. Protokolda bu şişirdilərək 759 seçici kimi göstərilir. Bu, haradasa 9,5 dəfə şişirtmə deməkdir. Yekun protokol isə ümumiyyətlə təqdim olunmayıb. Sadəcə bir dənə protokolu vurublar divara və narazılığı görəndə ki, ya, biz bu rəqəmlər niyə bu boyda şişirdilib, sadəcə məntəqədən qaçıb. Mahir, ay Mahir, hara qaçdın? Nəş qaçdın, kətçim? Hə? Əyib olsun. Kişi də qaçar. Davam edirik. 33 sayılı məntəqə. Sadıqova Dilşad vəfadar qızı. Yekun protokolu təqdim eləmədi. Heç bir şey. Çıxdı getdi məntəqədən. Qaçdı. 24-ü deməmişəm. Oldu. Qaydaraq. Davam edirik. 34 sayılı məntəqə. Deməli, hə. 33-də dedim də. Eləməmsə, Sadıqova Dilşad vəfadar qızı. Protokol təqdim eləmədi, məntiqəni tərk elədi, qaçdı, çıxdı, getdi. Şun. Yox, nə bilməm, tapılıb, tapılmayıb, axtarışdadır, nədir? Axır ki, fakt yoxdur. 34 sayılı məntiqə, o da yerləşir Zirə qəsəbəsində, 120 sayılı orta məktəbdə. Və baxırıq. Sədri Atayeva Gülara Məmmədəli qızı. Məktəb olduğuna görə ola bilər ki, direktordur və yaxud da müəllimədir. Yaxşı, gəlin baxa görə bu Gülara nə inib? Aha. 162 seçici səs verib müəllimələrə görə. Lakin protokolda bu rəqəm şişirdilərək 595 kimi göstərilib. Ümumiyyətlə isə müşahidəçilərə heç bir protokol təqdim olunmayıb. Sadəcə bir dənə protokolu vurublar divara, deyiblər ki, rəqvi istəyir, oradan xonlağı da istəyirsiniz. Və məntəqəni də tərk ediblər. Belə. 35 sayılı məntəqə. Zirə qəsəbəsi 120 sayılı tam orta məktəb. 290 sizi səs verib müşahidələrə görə aktivlik olub, əla. Amma çox təəssüf ki, sədir bülletənləri yığıb gedib parkasında oturub gizlincə bu bülletənləri sayıb. Sayıb, sonra nə bir səs çıxıb bundan söz deyib, heç protokol da verməyib. Çıxıb gizlincə qaçıb gedib. Otuz altı sayılı məntiqəm. Hə, bu, yenə də o Zirədəki həmin kriminal məktəb, 241 sayılı məktəb. Sədri kim idi? 36. İsmailov Teymur Məbəli oğlu. Bu, pəncərədən qaçan sədir buydu da. 241-də. On üçdə. Hə, yəni, sədrin biri pəncərədən qaçıb. İndi... O da ördü pəncərədən, amma qaçmağına qaçıb. Neysə. Ya, yox.
30 saylı sayıldı. Hə, yox. Deməli 33 seçici gəlib səs verib 36 saylı məntəqədə. Yox. O çox güman ki, hələ 13-cü idi. 33 nəfər gəlib səs verib, amma protokolda bunu göstərirlər 600. Bilirsiniz nə deməkdir də? 18 dəfə şişirdilmiş bir rəqəm. Və növbəti problem də seçicilərin barmaqlarını yoxlamırdılar. Yəni ultrafiolet lampa ilə. Və nəhayət 37-ci məntəqə yerləşir Binədə, uşaq bağçasında. Sədri də Hacıyeva Aygün Bəxtiyar qızı. Ola bilər direktordur ya müəllimədim. Hansı ki, hörmətli Binə sakinləri, siz öz uşaqlarınızı ona etibar edirsiniz. Burada da nə problem idi? Müşahidələrə görə 155 seçici seçkidə səs verib. Amma sədr bülletənləri yığıb bir otaq bağlı qapı arxasında bülletənləri sayıb və yekun protokolu da təqdim eləmədən qaçıb gedib. Deməli, bizdə qalmışdı 24-cü məntəqə. Aha. Yox, 36-cı da pəncərədə dördü protokol verib, o qaçmayıb. 13-cüdə olmalı idi. Bəli, 13-də qaçıb sədir. 36-da protokol təqdim olunub və protokolların arasında da hal-hazırda. Çox təəssüf edirəm, məktəbdə bu direktorlar, müəllimlər niyə qaçıblar, mən boş düşmürəm də. Ümumiyyətlə, direktor, məktəblərdən başqa hansısa bir sədirlər qaçıb, hə, bir də aviasiyanın şey, o da məktəbdir də. Neysə, 24-də bizdə yerləşir Binə qəsəbəsində, 218 saylı orta məktəbdə və Nurəddinov Vələddin Cüneyt oğlu. Binədə 24. Hə, Panayev Vaqif Ağabala 24-cü məntəqədə. Orada da nə olub? Bizdə nə problem idi? Baxmayaraq ki, 202 seçici səs verib, protokolda bu rəqəm şirdilərə gedir. Ümumiyyətlə, deməli, ərzə ilə, aktlarla, protokolla bu qədər. Bizim növbəti addımımız belə olacaq, hörmətli dostlar. Deməli, biz mübarizəmizi davam edirik. Qanunvericilik. Ümumiyyətlə, qanunun daha etmədiyi istənilən üsulla biz mübarizəmizi davam edəcək. Qanun neyi qadaqlısə, bunu eləmək olar. Konstitusiyanın 71-ci maddəsinin 3-cü bəndinə əsasən. Vətəndaş qanunla qadağan olunmamış istənilən əməl eləyə bilər və heç qanunla nəzərdə tutulmamış hər hansı bir əməli etməyə məcbur edilə bilməz. Ona görə də biz baxırıq qanuna, hər hansı bir üsul qadağan olunmuşsam, o cür nə də biz üsulla biz mübarizəmizi davam eləyəcəyik. Burada yoxdur, yəqin sonra. Deməli, belə hörmətli seçicilər, bax gördüyünüz bütün bu qanun pozuntularının fonunda çox təəssüf ki, sonra Məzahir Pənahov çıxır, bəyan edir ki, şəffaf seçkilər keçirildi və s. və laxır. Əlbəttə, mümkündür ki, Məzahirin bundan xəbəri yoxdur. Darıxmayın. Sabah Məzahirin bundan xəbəri olacaq. Hə, gecə yana bir iskən çay içməyə, aktarla, ərzə ilə və müraciət eləyəcək. Canlı yayım eləməyə çalışacaq oradan. Ki, sizin də xəbəriniz olsun. Onların reaksiyasını görəsiniz. İndi səhər tezdən çalışacaq əvvəlcə bu dairə seçki komissiyasına. Yəqin ki, səhər gördünüz də, gecəki halında görürsünüz müəllimin, necə quzu kimi aparırdı özünü. Bəli, abid müəllim, əlbəttə, biz kömək eləyərik. Amma bugün səhər
Sifətini də gördünüz, rəngini də gördünüz, ha, sesin tonunu da gördünüz. Əyb yox. Qoy biraz əsəbləşsinlər. Bax, şəxsən mən sakitəm. Niyə? Çünki mən vəzifə və kreslo eşqində döyürəm. Bunu da heç nə vəzifə üçün, nə də kreslo üçün eləməmişdim. Mən bundan yana öz mübarizəmi sakit və qanunvericilik çərçivəsində aparacağım ki, qanunun qadağan eləmədiyi istənilən üsula əl ata bilərəm. Onlar da qanun məngənəsində sıxıldıqca daha çox stresə düşəcəklər. Daha çox həyəcanlanacaqlar. Bəli, qoy həyəcanlansınlar. Bu işi biz sona qədər davam eləyəcək. Artıq hüquqşünas dəstəyi də var. Və sonra MSK-ya müraciət eləyəndən sonra biz bu işi məhkəməyə daşıyacağıq. Burada məhkəməm, Ali Məhkəməm, Konstitusiya Məhkəməsi, Avropa Məhkəməsi, bəli, uzadacağıq, harayacan lazımdır gedəcək. O ki, siz və ləyaqətsiz və alçaq yollarla deputat adını almış dırnaqarası namizədəm. Ona da buradan deyirəm ki, bütün Xəzər rayonunda Şuvalan, Dres, Türkan, Zirə və Binə qəsəbəsindəki insanların haqqı sənə haram olsun. Sən gələcək nəsillərvədə. Bax belə. Nə üçün? Çünki sən bu şərəfsiz və ləyaqətsizliyinlə onların gələcək nəsillərini təhlükə atdın. Eyni aqibət sənin gələcək və nəsillərini də gözləməlidir. Bəli. Kimsə boğazdan xərçəng tuta bilər, kimsə ağciyərdən xərçəng tutacaq. Bax belə. Necədir? Nuş olsun. Uda bilmirsənsə, üstündən bir qurtum su içə bilərsən. İncimə. Bəli, o kəslər ki, mən namizədliyimi irəli sürəndə az büzürdülər, göz süzürdülər. Ay, həcabitdən nə deputat olar, nə millətvəkili olar deyirdilər. Ha, onlara da sözüm oldu ki, heyf Sultandan sizin üçün. Çünki siz heç onun kimi də deputata layiq deyilsiniz. Sizə Bayram Nurlu kimi, Samir Halil kimi deputat lazımdır. Bax belə. Neysə, hörmətli dostlar, artıq gecdi. Biz də elə işimizi bu vaxta qurtardı, yəni bu vaxt suyuna canlı yayıma çıxdıq. İndi sabah çalışacağıq həm dairəyə, həm Mərkəzi Seçki Komissiyasına gedib müraciət eləyək. Ümumiyyətlə, müxtəlif təkliflər var. Və bilirsiniz hansı partiya tərəfindən etiraz aksiyaları planlaşdırılır və s. və ilaxır. Şəxsən mən elə ki bu etiraz aksiyalarına qoşulmaq barəsində heç bir çağırış eləmirəm. Hətta mənim adımdan da kimsə nəsə yaysa, hələlik mən bunu eləmirəm. İndi gələcəkdə mən hansı qərarı verənəm, onu hələ bilmirik. Yəni bugünə olan reallıq budur ki, mən qanunverici çərçivəsində, əlbəttə etiraz aksiyası özü də qanun çərçivəsindədir. Konstitusiyanın 49-cu maddəsi sərbəst toplaşmaq haqqında, azadlığı haqqında olan bir maddədir. Amma mən hələ ki həmin etiraz aksiyalarına qoşulmaq barəsində heç bir çağırış eləmirəm. Əlbəttə, siz özünüz də külli ixtiyar sahibisiniz. Kim istəyər iştirak eləyər, kim istəyər iştirak eləməz, özünüz bilərsiniz. Hələ bu barədə sükut eləyirəm və tam konsentrasiyamı verəcəm. MSK-ya şikayət ərizəsi və işi məhkəməyə daşımaq. Və ümumiyyətlə həm də başlayacağım digər ki var idi, həqiqətən xalq tərəfindən irəli sürülmüşdü və xalq tərəfindən dəstəklənirdi. Onlarla da bir tanışlıq eləmək, bir kanal açmaq, rabitə yaratmaq, ünsiyyət qurmaq ki, baxıb görmək ki, ümumiyyətlə onların da planları necədir. Əlbəttə, gen olar. Ümumiyyətlə bu aralarda heç bir stresim yoxdur, təlaşım yoxdur. Salamət inşallah.
stresim və təlaşım yoxdur, rahatam. Amma bu heç də, yəni arxayınlıq döyür. Bu ya özü yaxşıdır ki, bu cür həngamədən sonra insan sınmasın, həvəsdən düşməsin və mətin şəkildə mübarizəsini davam eləsin. Ona görə də çalışıram ki, bu rahatlığı və aramlığı pozmayım. Siz də yəni izləməyə davam eləyin, dəstəyinizi davam eləyin, dualarınızı əsirgəməyin. Sabah hər hansı bir proqres olarsa işdə, yenə də növbəti canlı yayımla sizinlə əlaqə yaradıb, bu barədə sizə məlumat verəcək. Hələlik bu qədər. Təşəkkür edirəm. Siz də ruhdan düşməyin. Zahirdə biz qələbə çalmasaq da, yəni ki, seçkilərin nəticəsi bugündə oldu. Yəni, zahiri bir qalibiyyətimiz olmasa da, əsl həqiqətdə onlar bildilər ki, nəticə nədir? Bu, özü bir xalq kimi bizə yetər. Bizə bəs eləyər. Qoy görsünlər də, bir reallığı da görsünlər. Ümumiyyətlə, bu respublikada bu dağın siyasi atmosfer çox gərgindir. Yəqin ki, baxmışsınız da, o deputatları ki, insanlar gecə gündüz söylədi, Məzahir Pənahovları yenə də qutudan çıxartdı. Atalar məsələ var, utanmasan oynamağa nə var ki? Əyib sözünü unudublar. Gördünüz, qoca nənə öpə-öpə gəldilər, deputat oldular. Bax belə, oldu, hələlik bu qədər. İnşallah sabah yenidən görüşərik. Sağ olun, sağlıqla qalın.